Pişik, it, hətta ekzotik heyvanlar son illərdə ev heyvanı saxlamaq artıq bir həyat tərzinə çevrilib. Bəziləri üçün bu stressdən qurtuluş yoludur, digərləri üçünsə sadəcə dəb. Bəs bu dəb arxasında hansı sağlamlıq riskləri gizlənir? Ümumiyyətlə, risk varmı? Ev heyvanları insan psixologiyasına müsbət təsir etsə də, bəzi yoluxucu və parazitar xəstəliklərin daşıyıcısı ola bilərlər. Ev heyvanı saxlamaq üçün ilk şərt məsuliyyətli yanaşmadır. Heyvanın təmizliyi, müayinəsi və baytar nəzarəti birbaşa sahibinin sağlamlığı ilə əlaqəlidir. Bu isə xüsusilə gigiyenik qaydalara əməl edilmədikdə problemə çevrilə bilər. Əgər hamilə qadınlar varsa, uşaqlar varsa və yaxud da immunosuppressiv insanlar varsa, bu insanlar ev heyvanları saxlayarkən mütləq diqqətli olmalıdırlar. Bundan başqa zoonoz infeksiya var. Bildiyimiz kimi zoonoz infeksiya nədir? Heyvandan insana keçən infeksiya var. Biz zoonoz infeksiya var deyirik ki, və xüsusən də it pişik saxlayanlarda toksoplazma kimi, quduzluq kimi ağır dərəcəli infeksion xəstəliklər ola bilər. Eyni zamanda leptospiroz dediyimiz xüsusən də gəmiricilərdən insana keçən bir xəstəlikdir ki, bu. Bunlar dediyimiz kimi çox ağır seyr edə bilər. Ev heyvanı sadəcə bir canlı deyil, o sığınacaqdır, səssiz dostdur, günün yorğunluğunu unutduran varlıqdır. Amma bu dostluğu yaşatmaq üçün sevgi vəs etmir. Sağlamlıq üçün məsuliyyət, qayğı və diqqət də şərtdir. Dəb ötüb keçər, amma sağlamlıq əvəz olunmazdır.